İndi fürsətdən istifadə edib mən Cəlilabadın İranla sərhəd kəndlərinin üzləşdiyi mavi qaz problemini dilə gətirmək istəyirəm. Bu günləri Azərbaycan qazla təminat baxımından ölkəmizdə bunun səviyyəsi 96,6%-dir. Bölgələrdə 94,7%. Yüksək nəticədir və hətta mən deyərdim Azərbaycan dünyada əhalinin qazla təminatı nöqteyi nəzərindən, təbii qazla təminatı nöqteyi nəzərindən ölkəmiz birinci onluqda deyil, hətta birinci yerdədir. Bunu fakt kimi deyirəm, amma bu bir həqiqətdir. Sadəcə Cəlilabadla bağlı müəyyən məqamları dilə gətirmək istəyirəm ki, Cəlilabadın 118 kəndi var. Amma orada bir 60-a yaxın kənddə düzdür, onu da etiraf edeyim ki, onların bir çoxunda kiçik kəndlərdir və bəzən rentabelli olmadığından söylənilib ki, qazın çəkilişində problemlər var. Amma bütövlükdə 5429 abonentin bugünə kimi qaz təminatı yoxdur və mən bu seçkilərimizlə görüşəndə də həmişə bunu dilə gətirirlər və cənab baş naziri, cənab bizim hökumətimizin üzvləri çox xahiş edirəm ki, İranla sərhəd kəndlərin sosial-iqtisadi inkişafı ilə bağlı hər hansı bir layihə həyata keçirilsin. Çünki həmin ərazilərdən əhalinin boşalmasına imkan vermək olmaz. Bu bizim üçün həyati əhəmiyyətli məsələlərdir və imkan verməyək ki, belə sərhədyanı ərazilərimizdə əhalinin sayı azalsın. Təşəkkür edirəm, çox sağ olun.